hər gündən ingilis dilində danış. Yəqin ki, belə bir elanları çox görmüsünüz və əksəriyyətiniz də hətta buna inanırsınız və hətta belə sınamısınız. İndi gəlin biz bu fikrin və yaxud da ki, bu fərziyyənin nə qədər doğru olub-olmadığına Sizinlə bir yerdə baxaq. Bütün elmi tədqiqatlar göstərir ki, hər bir dili öyrənərkən sən 4 bacarıq üzərindən bunu edirsən. Oxuyursan, dinləyirsən, danışırsan və yazırsan. Burada 5-ci bacarıq yoxdur. Və artıq yenə də bütün tədqiqatlar sübut edib ki, danışmaq dinləmə nəticəsində ortaya çıxır. Yaxşı yazmaq istəyirsənsə, çoxlu oxuyacaqsan. Buyurun, məktəbə ilk getdiyiniz vaxtları xatırlayın. Hərf belə tanımırdınız? Ədəbiyyat oxuya bilmirdiniz. Oxumadığınız üçün yaza da bilmirdiniz. Lakin hər bir məktəbə gedən uşaq artıq danışa bilir. Nəyə görə? Çünki o dinləyib başa düşə bilir. İndi yoldaşlar, bu nəzər yəni biz rəhbər tutsaq, gəlin baxaq. İngilis dilinin heç bir bacarığı olmayan insan bu gün ingilis dili kursuna yazıla bilər və ona belə deyirlər ki, "İç gündən ingilis dilində danış." Bu necə baş verə bilər? Bura 2 versiyası ortaya çıxır. Birincisi, bu fikir tamamilə yanlıştır. Əslində doğru olan da budur. Nəyə görə? Çünki Deutsch Seven Crashanın dili ilə desək, input yoxdusa, yəni dinləmə yoxdursa, yəni həzm ediləcək məlumat yoxdusa, sən output olaraq, məhsul olaraq nəyə ortaya çıxaracaqsan? Ünsiyyət bir tərəflə olmur. Ünsiyyət iki tərəflə olur. Yəni qarşıdakını dinləyib cavab verirsən. Dinləməyən insan cavab da verməyəcək, dostlar. Ona görə də biz ilk gündən danış fərziyyəsinə inana bilməliyik. Çünki ilk gündən sən o qədər super beyinə malik deyilsən ki, bir gün içərisində nə qədər məlumatları emal edib elə həmin gündə danışasan. Bunun üçün mənim digər videolarıma baxa bilərsiniz. Ən azından müəyyən müddət dinləmə etmək ehtiyacınız var. Yaxşı, bəzən deyirlər axı Yoxorxan müəllim mən görmüşəm, flancəs flan yerə getdi. Cəmi bir neçə dərsdən sonra oturub ingiliscə danışırdı. Yoldaşlar, ingilis dilində danışmaq deyərkən bu da nə nəzər altdır? Əgər hər hansısa bir tekst və ya təki bir neçə mövzunu oturub evdə hazırlayıb prezentasiya kimi sonra çıxıb kamera qarşısında danışmaqdan gedirsə, burada bizim də şübəmiz yoxdur. Necə ki bu qimləri baxmayaraq ki mən yapon dilindən heç nə bilmirəm, amma mənə 2 həftə vaxt verin, ən azı 1 dəqiqəlik üçün bir Reportaaj, bir nəbilib ki, kiçik mətni hazırlayım, çıxım kameraların qabağına səliqəli şəkildə danışım. Əgər danışmaq buna deyirsinizsə. Əksər hallarda budur. Yəni gözlə, vizual olaraq əzbərlənib Sonradan danışılmağa cəhd edilən dil dil deyil. Burada sadə bir çarpaş həqiqətə mələ gəlir. Biz dedik ya, xəqiqət danışmaq istəsəsə dinləməlisən, sən isə danışmaq üçün oxuyursan. Bu bizim biologiyamıza, bizim yaradılışımıza ziddiyyətlidir. Ona görə də ilk gündən danışmaq məsələsi yalnız və yalnız əzbərçilik hesabına mümkündür ki, bu da nə sağlam, nə məhsuldar, nə də ki, gələcəkdə sizə ingilis dilini sözün əsl mənasında öyrənmə yolunda heç bir dəstək olmayacaq. Hörmətli dostlar, ilk gündən danışmağa cəhd etməyin, ilk gündən çoxlu dinləyin. Danışmaq James Crawfordun da dediyi kimi, dinləmənin nəticəsində təbii olaraq şuur altında olaraq ortaya çıxacaq. Hər birinizə vurğular. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.